Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz, hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağyevin YouTube'da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan kimya elminin nəhəngi, dahi pedagog, məşhur alim, Gəncə Dövlət Universitetinin kimya kafedrasının professoru, pedagoji elmlər doktoru Tağ müəllim Tağyevin ilk dəfə tərtib etdiyi testlər haqqında məlumat verməyə çalışacağım. Belə ki, Tağ müəllim hələ 27 yaşı olarkən 1968-69-cu illərdə Ordubad rayonumuz kənd tam orta məktəbində kimya-biologiya müəllimi kimi fəaliyyət göstərmiş və o vaxtda uşaqların, şagirdlərin, tələbələrin biliklərini yoxlamaq və qiymətləndirmək üçün asan üsullardan istifadə etmişdir ki, bunların da biri test üsulunun tətbiqidir. Və Tağ müəllim 75-ci ildə keçdiyi 5 il, 6 il ərzindəki dərsləri ümumiləşdirir və o dərslərdən aldığı nəticələr haqqında Respublikamızın müxtəlif elmi jurnallarına, o cümlədən Azərbaycan məktəbinə əlavə olan kimya və biologiyanın tədrisi jurnalına gördüyünüz kimi 1975-ci il 5-ci ilin 4-cü buraxılışı var. Bu jurnalda ilk dəfə tərtib etdiyi testi göstərir və şagirdlərin biliklərini test üsulu ilə yoxlayır. Gördüyünüz kimi Tağı Tağıyev Ordubad rayonumuz kənd orta məktəbinin kimya biologiya müəllimi. Tağ müəllim şagirdlərə sxemlərdən, cədvəllərdən ibarət sual verir, 10 sual verir və hər suala uyğun 4 cavab göstərir. Baxın, burada ayrı-ayrı kimya formulları yazılıb üzv kimyadan və həmin kimya formulların görək soruşulur. Deməli, yazıb ki, Tağ müəllim, hansı formul etilen karbohidrogenlərin ümumi formulunu göstərir, ümumi işarəsini. İkinci sualda yazır, hansı formul aromatik karbohidrogenlərin ümumi formuludur? Üçüncü sualda yazır, hansı formul doymuş karbohidrogenlərin formuludur? Və belə, məsələn, altıncı sualda yazır, hansı formul düzgün verilməmişdir? Gördüyünüz kimi, belə kimya formullar, sxemlər şəkilində yazılıbdır və hər formula uyğun 4 cavab göstərilir. Bax, mən sizə göstərim. Görürsünüz, burada yazıbdır. 1-dən 10-a qədər suallar verilib, nömrələnib. 1, 2, 3, 4, 5, 10-cu sual və hər sualın qarşısında bir, kimyəvi formu göstərilir kimyadan. Görürsünüz, sualların qarşısında formullar göstərilir. Və bu formul hansın o birləşmənin, quruluşun birləşməni xarakteriz edir. Məsələn, birinci sualın cavabında oxuyuruq. 4 cavab yazıb Tağ müəllim. İzomerləşmə, polimerləşmə, əvəz etmə, birləşmə. Yəni, A, B, C, D. 1, 2, 3, 4 qoyub. Yəni, bu formulda izomerləşmə var, polimerləşmə var, əvəz etmə var və ya birləşmə var. Uşaqlar düzgün bildiyi cavabı, düzgün bildiyi cavabı var. Burada bir cədvəl tərtib edib. Bu da cavabların yoxlanması üsuludur. Yuxarıdan aşağı suallar göstərilir. Yuxarı sütunda isə 1, 2, 3, 4, A, B, C, D, yəni 4 variantda cavablar göstərilir. Düzgün bildiyi, məsələn, tutaq ki, birinci sualda uşaqlar düzgün bildiyi cavab, tutaq ki, polimerləşmədir. Polimerləşmə reaksiyasına aid formuldur. Onda birinci sualda polimerləşmə burada ikincidir. Yəni, abi, B-nin qabağında, altında olan dairəni qaralayırlar və ya oraya işarə qoyurlar. Bax, bu yolla hətta testin qiymətləndirilməsini də aparır. İndi bizdə o əməliyyatı kompüter yerinə yetirir. Yəni, o vaxt kompüter dövrü deyildi, kompüter yoxudur. Tağ müəllim, kompüterdən ümumiyyətlə o vaxt xəbəri yoxudur elmin. Və o vaxt hətta kompüterin indi gördüyü işi belə, yəni testin kompüter üsulu ilə yoxlanmasını belə tərtib eləyib və bu buna adını qoyub kartuska. Yəni kartuska üsulu. Düzgün bildikləri cavabları uşaqlar. Bu cədvəlin xanalarında qeyd edirlər, qaralayırlar. Sözsüz ki, 4 cavabdan biri düzdür. Hansı variantda, hansı cavab düzdürsə, o cavabları qaralayırlar. Və Tağ müəllimdə bu cavabların hazır formada şablon olur. Kartuskaları üst-üstə qoymaqla uşaqların neçə suala düz neçəsinə səhv cavab verdiyin müəyyən edir. Yəni, bizim müəllimlərdə səhv olaraq belə bir dünya görüş formalaşıb ki, Azərbaycana test üsulu
90-cı illərdən sonra gəlib, lakin 69-75-ci illərdə, 1969-75-ci illərdə Tağı müəllim bu üsulu tətbiq edir, bu üsuldan istifadə edir və bu üsulda istifadə etdiyi dərsləri məqalə şəklində yazır, həm Azərbaycanın, həm Rusiyanın elmi metodik jurnallarına göndərir və orada dərc etdir. Bu üsul çox səmərəli üsuldur. Az vaxt ərzində, qısa zamanda şagirdlərin böyük bir sinifdə, böyük bir şagird kontingentinin qrupun bilişlərini qiymətləndirmək mümkündür. Və gördüyünüz kimi, kimya və biologiyanın tədrisi jurnalın 75-ci ilin 4-cü nömrəsi. Deməli, Azərbaycanda test üsulunu ilk dəfə icad edən, tətbiq edən alim Gəncə Dövlət Universitetinin, hazırda Gəncə Dövlət Universitetinə çalışan pedagoji elmlər doktoru, profesor Tağı müəllim Tağıyevə məxsusdur. Dinlədiyiniz üçün çox sağ olun, əziz dostlar. Təşəkkür edirəm. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev, İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ salamat, xoşça qalın. Salam əziz dostlar, kanalımızın dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, yurtdaşlar. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfəki görüşümüzdə sizlərə yeni maraqlı videolar çəkərək paylaşıram və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bu dəfə sizlərə dünyada və Azərbaycanda ilk dəfə test üsulu ilə bilişlərin yoxlanmasını təşkil edən alim haqqında məlumat verməyə çalışacağım. Belə ki, dünyada ilk dəfə test tapşırıqlarını tərtib edən və şagirdlərin, tələbələrin bilişlərinin yoxlanmasını bu üsuldan istifadə edən alim Gəncə Dövlət Universitetinin professoru, pedagoji elmlər doktoru Tağı müəllim Tağıyev olmuşdur. Tağı müəllim ilk dəfə 1969-cu ildə, yəni 27 yaşı olan da Ordubad rayonumuz kənd tam orta məktəbində kimya biologiya müəllimi kimi fəaliyyətə başlamış və mütəmadi olaraq Azərbaycanın və Rusiyanın elmi metodik jurnallarında əsərləri ilə, məqalələri ilə çıxış etmişdir. Belə ki, ilk dəfə Tağı müəllim test üsulundan istifadə edərək, yəni testlər tərtib edərək şagirdlərin məktəbdə biliklərinin yoxlanmasını təşkil etmişdir. Və bu keçirdiyi dərsləri də məqalələr şəklində müxtəlif jurnallarda, o cümlədən Kimya və Biologiyanın Tədrisi jurnalında, Moskvada Ximiya və Şkolya jurnallarında dərc etdirilmişdir. Bunu əyanı olaraq sizə göstərmək üçün, verin, Kimya və Biologiyanın Tədrisi jurnalı, diqqətlə baxın, 4-cü buraxılış 1975-ci ildə dərc olunmuş jurnaldır və bu jurnalda Tağı müəllimin belə bir məqaləsi çap olunub. Tağı Tağıyev, Ordubad rayonumuz kənd orta məktəbin kimya bioloji müəllimi. Kimya dərslərində intensivləşdirməni necə təşkil edirəm və test tapşırıqlarla istifadə etməklə biliklərin yoxlanması. İndi sizə burada mən Tağı müəllimi ilk dəfə dünyada tərtib etdiyi testi göstərəcəm. Şagirdlərə 10 sual verilir və 10 suala 4 cavab var və bu 4 cavabdan biri düzgündür. Suallar cədvəl şəklində qiymətləndirilir, yəni şagirdlər cədvəli xanaları doldurmaqla, düzgün cavabı tapmaqla xanaları doldururlar. Və yuxarıdan aşağı sütunda 10 sual göstərilir onların nömrələri, yuxarıda isə 1, 2, 3, 4, yəni A, B, C, D şəklində qiymətləndirilmək, sualların cavablarının işarələnməsi aparılır. Şagirdlər sualların cavablarını, tamam əlim yazıb, düzgün hesab etdikləri xanadakı dairəni qaralamaqla göstərirlər. Və o bir üsulun adını kartoska və ya test üsulu təyin etmişdir. Görürsünüz, gördüyünüz kimi, indi isə hal-hazırdakı testlərdə 5 cavab olur və bu 5 cavabdan biri düzdür. Yəni A, B, C, D və Y cavabları. Tağı müəllimi isə 4 cavab qoyub olaq ilk dəfə testləri təşkiləyəndə müəyyənləşdirib. A, B, C, D cavabları. Yəni Y variantı olaraq 5-ci sonradan əlavə olunmuşdur. Və bu ilk dəfə tətbiq olunub, gördüyünüz kimi, Tağı müəllim tərəfindən həm Azərbaycanda, həm dünyada ilk dəfə test üsulu icad edilib, yəni bu üsulun icadı Tağı müəllimə məxsusdur. 1975-ci il Kimya və Biologiyanın Tədrisi jurnalında və bundan başqa sonralar yenə Tağı müəllim bu üsulla bir neçə dəfə, məsələn 1985-ci ildə yenə Tağı müəllimin həmin jurnalda məqaləsi çıxır, görürsünüz, bu zaman Tağı müəllimin artıq
33 yaşı var ve bu o vaxtki foto resmidir. Yani 1985-ci ilə aid olan yazıda burada da yenə peşəsinin vurğunu haqqında deməli Ordubad rayon xalq maarif şöbəsinin metod birləşməsinin məsələ üçün oxuyuram. Müdürü Novruz Məmmədov tərəfindən məqalə verilir və tamam əlimin test üsulu ilə keçirdiyi yoxlama dərsi yüksək qiymətləndirilir ki, bu daha effektivdir və daha sərfəlidir və çox vaxt itkisi getmədən şagirdlərin bilik və bacarıqları yoxlanır. Görürsünüz, jurnalı üzü göstərirəm. Kimya və biologiyanın tədrisi jurnalı Azərbaycan Məktəbi jurnalı əlavə olaraq dərc olunmuşdur və 1985-ci ilin 2-ci nömrəsində. Və eyni test üsulu ilə yazdığı məqalələrdən birini də göndərib, deməli, Ximiya Vış Kole Moskvada dərc olunan Ximiya Vış Kole jurnalında 1986-cı ildə. Bax, görürsünüz. Sahib olaraq bizim müəllimlərdə belə anlayış yaranır ki, test üsulu Azərbaycana 90-cı illərdə gətirilib. Deməli, əksinə, deməli, bu yanlış məlumatdır. Test tapşırıqları ilə biliklərin yoxlanması ilk dəfə tağı müəllimə məxsusdur və o bu üsuldan istifadə edərək 1975-ci ildə ilk dəfə istifadə edib və məsləhət görüb ki, şagirdlərin bilikləri bu üsulla yoxlanılsın. O zaman tağı müəllim dediyim kimi 33 yaşında gənc müəllim idi və Ordubad rayon Muz kənd orta məktəbində kimya biologiya müəllimi kimi çalışırdı. Sonralar bu uzun müddət yaddan çıxıb və 90-cı illərdə yenidən aktuallaşıb və başladılar həm Avropa ölkələrində, həm Azərbaycanda biliklərin, deməli, o cümlədən Rusiyada, bax, 86-cı ildə Ximiya Vış Kole jurnalında da yenə tağı müəllim test üsulu ilə biliklərin yoxlanmasına çox sərfəli, səmərəli hesab edir və özü tətbiq edir. Bununla göstərmək istədim ki, doğrudan da ilk dəfə yanlış məlumatdır bizim əksəriyyət müəllimlərdə. Tazır Azərbaycanda ilk dəfə test üsulundan istifadəni hal-hazırda Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya Kafedrasında çalışan pedagoji elmlər doktoru Profesör Tağı müəllim Tağıyev icad etmişdir. Dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm əziz dostlar. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Unsu kanalına abunə olmağı da unutmayın. Güzel günler, hoş arzular, hoş istirahatler dileğiyle sağ salamat, hoşça kalın. Salam aziz dostlar, kanalımızın değerli izleyicileri, abonetçileri, aziz, hürmetli, çok değerli hemvetenler, yurttaşlar, İlqar Unuslu severler. Həkim, müəllim, yazar, şair İlqar Tağıoğlu Tağıyevin YouTube'da İlqar Unuslu kanalında hoş gördük sizleri. Aziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndəsi, kimya elminin duası, əsl pedagog, Gəncə Dövlət Universitetinin Kimya Biologiya Fakültəsinin Kimya Kafedrasının Profesoru, Pedagoji Elmlər Doktoru Tağı müəllim Tağıyev haqqında onun xarici ölkələrdə, o cümlədən Moskva şəhərində dərc olunan bəzi elmi əsərləri, məqalələri haqqında məlumat verməyə çalışacağım. Əziz dostlar, Tağı müəllim 1985-86-cı ildən bugünə kimi Rusiyanın Moskva şəhərində Ali Atestasiya Komissiyasının vatən qeydiyyatında olan xüsusi elmi jurnallarda, o cümlədən Ximiya Vış Kole jurnalında mütəmadi olaraq silsilə şəkilində elmi əsərlər, məqalələrlə çıxış edir və Tağı müəllimin əsərləri Rusiyanın məşhur kimya elm sahəsinin alimləri tərəfindən yüksək dəyərləndirilir, qiymətləndirilir. Əziz dostlar, bu zəmində sizlərə bəzi əsərlərinin ayrı-ayrı müxtəlif jurnallarda dərc olunan Tağı müəllim əsərlərinə bəzilərini misal göstərməyə çalışacağım. Belə ki, gördüyünüz kimi Ximiya Vış Kole jurnalıdır. 1986-cı ildə dərc olunmuş 5-ci nömrə jurnalda Tağı müəllimin belə bir məqaləsi, deməli, dərc olunub. İzlikəniyə, biri də oxranlı, mərəpiriyyətiyə. Tagiyev, Rəqimovic, Tagiyev, Ukitel, Unusko, Srednova, Şikola, Ordubaskova, Rayona, Azərbaycanski, Respublikin. Və gördüyünüz kimi, deməli, Tağı müəllimin ilk məqalələri hələ Moskvada 85-86-cı illərdə Ximiya Vış Kole jurnallarında dərc olunmağa başlamışdır. Bundan başqa, Tağı müəllimin elmi əsərləri həm də o cümlədən Ukraynada, Gürcistanda, digər xarici ölkələrdə də nəşr olunur. Gördüyünüz kimi, Gürcistanın Elmlər Akademiyasının Elmi Əsərlər Məcməsi jurnalıdır. Və burada da, deməli,
2009-cu ildə nəşr olunmuş jurnaldır. Burada da Tağı müəllimin Formirovaniye ekolojik znaniye na dopolnitelnih zaniyatiye po nekatoruh predmeto. Tagi Ibrahimovic Tagiyev. Gəncəsiz Qostar Sıvan Üniversitesi. Bak gördüğünüz gibi Tağı müəllimin Kürdistan alimlerinin əsərləri arasında da Sanvallı elmi əsərləri, məqalələri dərc olunur. 2009-cu ildə yenə Tağı müəllimin əsərləri dərc olunur. Bundan başqa Rusiyanın Moskva şəhərində dərc olunan pedagogik sınaki jurnalıdır. Gördüyünüz kimi qalın ciltli bir əsərdir. Jurnaldır. Çox nəfis tərtib olmuş bir jurnaldır. Bu jurnalda da yenə Tağı müəllimi belə bir elmi əsəri məqaləsi dərc olunub. Углубление и обобщение экологических названий и умение процессов мелькнастных работ по химии. Тагиев Рагимович Тагиев, доктор педагогических наук Ганжинского государственного университета Азербайджана. Демәле бу журналда 2009-нчы елда гөрдегез кими нәшр алынмыш. Журналда педагогический наук журналы. Тагы мәлемен әсәрләре бар. Бу журналда да дәрҗә алынмыш. Буның башка яңа башка бер журнал сезгә göstermeye çalışacağım. Savremeni Gumanitarov İsledovani adlı jurnaldır. Görürsünüz izlediğin jurnalı. Ve bu jurnal da demeli 2009-cu ilde yine dərc olunmuş jurnalda gördüğünüz kimi. Ve bu jurnalda da Tağı müəllimin yine böyle bir məqaləsi dərc olunu. İnteqrasiya ekologiçiski znaniye v prosesov prepodavaniya ximiye v srednoy şkole. Tagi İbrahimovic Tagiyev, doktor pedagogiçiski nav Ganjinskoy Gostarstvenoy Universiteti Azerbaycana. Her görürsünüz. Göstereyim burada size. Bundan başka yine birçok eserleri dərc olunur. O cümleden yine bir sambalı jurnallardan biri. Vapros Humanitarnıq Nav adlı jurnaldır. Çok kalın bir jurnaldır. Gördüğünüz gibi Vapros Humanitarnıq Nav böyle bir jurnaldır. Ve bu jurnalda yine Moskva şehrinde dərc olunur. Gördüğünüz gibi 2009-cu ilin İkinci nömrəsidir və bu jurnalda da yenə Tağı müəllimin bir əsəri dərc olunur. Atmor sədəcən ekolojik znaniyə po kursu ximiyə və srednoy şkole. Vaxt göstərirəm əvvələni sizə ön sayfasını ki, aydın görünmür, biraz ekranda yaxşı görünmür, şiriflər, balaca şiriflərlə yazılıb. Deməli, Tağı müəllimin aziz dostlar, bu günə qədər 300-dən çox elmi əsəri həm Respublikamızın nüfuzlu elmi jurnallarında, həm xarici ölkələrin, o cümlədən Moskvanın, Gürcüstanın, hətta Türkiyənin, Ukraynanın elmi jurnallarında Tağı müəllimimiz çoxlu sayda ayrı-ayrı elmi metodik jurnallarda elmi əsərləri, məqaləri dərc olunmuşdur. Bir çox elmi praktik konferansların iştirakçısı olmuşdur və onun əsərləri xarici ölkələrin, o cümlədən Rusiyanın alimləri tərəfindən çox yüksək qiymətləndirilir. Və bu jurnallarda dərc olunur. Əziz dostlar, Tağı müəllim 83 yaşı var, hal-hazırda Gəncə Dövlət Universitetinin kimya kafedrasının professoru pedagoji elmlə doktordur və ona bu fəaliyyətində uğurlar, can sağlığı və uğurlar arzu edirik. Dinlədiyiniz üçün çox sağ olun. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Güzəl günlər, xoş arzular, xoş istirahatlar diləyilə sağ-salamat, xoşça qalın. Salam əziz dostlar, əziz poeziya, şiir sevərlər, kanalımızın çox dəyərli izləyiciləri, abunəçiləri, əziz hörmətli, çox dəyərli həmvətənlər, İlqar Unuslu sevərlər. Həkim, müəllim, yazar, şair İlqar Tağoğlu Tağıyevin YouTube-da İlqar Unuslu kanalında xoş gördük sizləri. Əziz dostlar, bildiyiniz kimi hər dəfə sizlərə yeni, maraqlı, dövrümüzə, zəmanəmizə uyğun fəlsəfi məzmunlu videolar seçərək paylaşıram. Və ümid edirəm ki, paylaşdığım videoları bəyənirsiniz. Əziz dostlar, bəyəndiyiniz videoları like etməyi və YouTube-da İlqar Tağıyev İlqar Unuslu kanalına abunə olmağı da unutmayın. Sizlərə təşəkkür edir və minnətdarlığımı bildirirəm. Əziz dostlar, bu dəfə sizlərə Azərbaycan elminin görkəmli nümayəndələrindən biri, dahi alim, kimya elminin duası, nəhəng ziyalı, əsl pedagog, Gəncə Dövlət Universitetinin Kimya-Biologiya Fakültəsinin Kimya Kafedrasının Profesoru, Pedagoji Elmlər Doktoru
Tağı İbrahimoğlu Tağıyev haqqında onun bəzi elmi əsərləri, xüsusilə xarici ölkələrdə, o cümlədən Moskvada dərc olunan elmi əsərləri, məqalələri və s. haqqında məlumat verməyə çalışacağım. Əziz dostlar, kimya elminin görkəmli nümayəndəsi, dahi alimimiz Tağ müəllim Tağıyev 1942-ci ildə Ordubad rayonunun kəndində, kolxoz sahəsində doğulmuşdur. 35 il Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun məktəblərində, o cümlədən Naxçıvan Təhsil Nazirliyində inspektor kimi fəaliyyət göstərmişdir. Kimya, biologiya üzrə keçirilən olimpiyadalarda uzun müddət olimpiyada rəhbəri kimi çalışmışdır. Tamam əlimin yetirdiyi tələbələr müxtəlif peşə ixtisas sahibləridirlər, kimya və biologiya müəllimləridirlər, həkimlərdirlər, o aspirantlardırlar və s. doktoratlardırlar və bu gənclər Tağı müəllimi onlara verdiyi bu əməyi yüksək qiymətləndirir və hər zaman professora öz təşəkkürlərini bildirirlər. Əziz dostlar, Tağı müəllim 30 ilə yaxındır ki, Gəncə Dövlət Universitetinin kimya kafedrasında fəaliyyət göstərir. 1986-cı ildə Moskvada Pedagoji Elmlər namizədi dissertasiyası müdafiə etmişdir, alimlik dərəcəsi almışdır və sonra Pedagoji Elmlər doktoru dissertasiyası müdafiə edərək Pedagoji Elmlər doktoru və professor adına layiq görülmüşdür. Tağı müəllimin 200-dən çox elmi əsəri var, 100-dən çox elmi kitabı var. Bu əsərlər arasında dərs vəsaitləri, metodik vəsaitlər, dərsliklər, fənd proqramları, çoxlu sayda elmi məqalələr, metodik məqalələr və s. həm ölkəmizin nüfuzlu jurnallarında, həm də Rusiyanın, o cümlədən Moskva şəhərinin jurnallarında dərc olunmuşdur. Belə ki, Tağı müəllimin Moskva şəhərinin ximiya və şkola, Rusiyanın ximiya və şkola jurnalında dərc olunmuş bəzi əsərlərini sizlərə, əsərləri ilə tanış etmək istəyirəm. Belə ki, hələ 2010-cu ildən bəri Tağı müəllim hər il Moskvanın Ximiya və Şkola jurnalında məqalələr çap etdirir və bu jurnalda Rusiyanın nəhəng alimləri, görkəmli kimya alimləri, dahi şəxslər öz əsərləri ilə çıxış edirlər. 2015-ci il və 3-cü nömrədə Ximiya və Şkola jurnalıdır. Tağı müəllimin elmi əsərləri Rusiyanın alimləri tərəfindən bəyənilir, dərc edilir. 2016-cı il yenə Ximiya və Şkola jurnalı Rusiya Moskva şəhərində dərc olunmuşdur və burada Rusiyanın müxtəlif vilayətlərindən, müxtəlif regionlarından məşhur kimya alimləri öz əsərləri ilə çıxış edirlər. 2017-ci il 2-ci nömrə Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin əsərləri dərc olunmuşdur. Və belə ki, bu Ximiya və Şkola jurnalında Rusiyanın ən görkəmli kimya alimlərinin əsərləri dərc olunur və Tağı müəllimində əsərləri bu əsərlər siyasında dərc olunur və Rusiya alimləri tərəfindən yüksək qiymətləndirilir. 2018-ci il 5-ci nömrə Ximiya və Şkola jurnalı, 2019-cu ilin Ximiya və Şkola jurnalında yenə Tağı müəllimin silsilə şəklində elmi əsərləri, məqalələri, kimyanın müxtəlif sahələri üzrə üzvi kimya, qeyri-üzvi kimya, bioloji kimya, kompleks birləşmələr kimyası, kolloid kimya, analitik kimya və s. kimyanın əksəriyyət sahələri ilə bağlı Tağı müəllimin əsərləri yenə Ximiya və Şkola jurnalında görürsünüz. 2020-ci ilin 1-ci nömrəsində yenə Tağı müəllimin pedagoji təhsil ilə bağlı, kimya elminin sirləri ilə bağlı, ekoloji təlim tərbiyə prosesi ilə bağlı çox gözəl əsərləri dərc olunmuşdur. Bu jurnallardan biri də növbəti 2021-ci ilin Ximiya və Şkola jurnalı 1-ci nömrədir. Görürsünüz, burada da Tağı müəllimin elmi əsərləri öz əksini tapır. Və 2022-ci ilin 3-cü nömrəsində yenə Ximiya və Şkola jurnalı Moskva şəhərində dərc olunub və gördüyünüz kimi silsilə şəkildə hər il mütəmadi olaraq Tağı müəllimin bir neçə elmi əsərləri, məqalələri Moskvada Ximiya və Şkola jurnalında dərc olunur və ölkəmizdə demək olar ki, yeganə alimdir ki, həm kimyanın tədris metodikası üzrə, həm ekoloji problemlər üzrə, həm də o cümlədən Moskvada Ximiya və Şkola jurnalında əsərləri dərc olunan yeganə alimdir, professordur. Və ən nəhayət 2024-cü il, görürsünüz, 1-ci nömrə Ximiya və Şkola jurnalında, bu ilki jurnaldır. Burada da görkəmli alimimizin əsərləri dərc olunmuşdur. Əziz dostlar,
Tağ müəllim 83 yaşı var. Hal-hazırda elmi pedagoji fəaliyyətini davam etdirir və gənc nəslin müasir dövrümüzə, zamanəmizə uyğun ruhda təlim almasında və tərbiyə olunmasında çox böyük xidmətlər göstərmişdir. Bu fələkər əməyi yüksək qiymətləndirilmiş bir çox orden, medallar, mükafatlar, fəxri fərmanlar, diplomlar almışdır. Bu işdə Tağ müəllimə can sağlığı, uzun ömür və gələcək fəaliyyətində daha böyük müvəffəqiyyətlər, uğurlar arzulayırıq. Əziz dostlar, dinlədiyiniz üçün çox sağ olun, təşəkkür edirəm və YouTube-da İlqar Tağıyev İlqar Unsuz kanalına abunə olmağı və bəyəndiyiniz videoları like etməyi də unutmayın. Gözəl günlər, xoş arzular, xoş istirahatlar diləyi ilə sağ-salamat, xoşça qalın.